yaşadığımız yerdir, ümumiyyətlə. Yəni, bu söhbətlər çıxırdı ortaya, namaz qılmayan məsələsi, cahilli üzürlüdür məsələsi və yaxud da ət məsələsi deyil. Yəni, ümumiyyətlə, biz yəni, sıravi qardaşlara yəni, bu məsələlərdə yəni, necə mövqü tutmalıyıq? Yəni, biz də, misal üçün, deyə bilərikmi ki, məsələn, alim filan rəy deyil, mən də onun rəyini deyəm, mən onun dediyi kimi edirəm. İlk növbədə insan bir şey düşünməlidir ki, İslam dinində bunun İslam dini buna necə yanaşır? Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buna necə yanaşır? Əgər bu müsəlmandırsa, müsəlmanın kəsdiyini yemək dinimiz nə deyir? İcazəlidir. Əhli kitabın kəsdiyini yemək icazəlidir. Artıq sən onda qüsur axtarmağın düzgün deyil. Yəni, qüsur axtarırsansa, sən ona dəlil gətirməlisən ki, nəyə görə sən qüsur axtarırsan? Ola bilər, insan öz səhhəti üçün, təhlükəsi üçün yemir başqa. Bir də var ki, insan dinini üçün. Deyir, mən haram görürəm bunu, kəsdiyini yeməyi. Nəyə görə haram görürəm? Bu müsəlman, əgər sən onu müsəlman sayırsansa, sən onu yeməlisən. Yəni, yeməyin halaldır, daha doğrusu. Ola bilər, kimsə özü ehtiyat edib, o bizə aid deyil. Yəni, şəriətin qoyduğu qayda odur ki, əgər müsəlman isə, müsəlmanın kəsdiyi halaldır. Ancaq ki, insan yemirsə, deməli, bu insan, bu kəsən insanı müsəlman saymır. Onun üçün, xüsusən də bizim Azərbaycan toplumunda, əlhamdülillah, bilirik ki, hamı müsəlmandır. İlla istisna ola bilər kimsə, Allah qorusun, Allaha inkar edər, özünü İslamdan qırağı sayar, o başqa şey. Yəni, ümumən, əlhamdülillah, ölkəmiz müsəlman ölkəsidir. Onlara rəhmlə davranmalıyıq. Çünki belə xırda şeylərdən, bu qığılcımlardan, görürsən, böyük şeylər, fəsadlar baş verir. Ət məsələsindən başlayırlar, gedib başqa məsələlər çıxır. Onun üçün qardaşlara da hər zaman nəsihət tövsiyə etməliyik ki, qardaşlar, yəni bu məsələləri xırda sayıb, yəni böyük məsələləri getməyir. Birinci, bu məsələni düzgün şəkildə onlara. Əgər bu müsəlmandırsa, artıq bunu ələşdirməməlisən. Bunu qəbul etməlisən, bu müsəlmandır, bunu kəsdiyini yemək olar. Ona görə çox hallarda görürsən, görürsün qardaşlar, yəni xırda məsələlər böyük fəsadlara gətirir. Onun üçün diqqətli olmalıyıq. Allah Subhanahu wa Taala Azərbaycanı bizlərə, bu ölkəmizi, yaşadığımız ölkəni əmin aman eləyibsə, belə qızılcımlarla bunu biz yəni, xarabalığa döndərmək istəyən insanları hər zaman qarşısını almalıyıq. Bunu da nə ilə almalıyıq? Dəvətimizlə. Gözəl yol, yəni Peyğəmbər sallallahu aleyhi və səlləmin göstərdiyi kimi, dinimizdə gəldiyi kimi. Çünki bəzən insan deyir ki, bu ət məsələsində bunu niyə böyüdürsün? Bu böyütməkdir, bu xırda məsələlər gedir başqa həsadlara. Bugün ət yemir, sabah kafir görür. Sabah kafir gördüyünü o bir gün başqa niyyətlənir. Ona görə qığılcım belə böyüyür, xırda-xırda böyüyür. Onun üçün insan hər zaman ətrafına, ailəsinə, yaxınlarına tövsiyə etməlidir ki, biz xırda məsələlərdən onları düzgün təhlil eləməliyik. Onu düzgün təhlil eləməsək, sabahsı gün başqa fəsad verəcək. Ölkəmizin əmin amanlığını qorumaq hər birimizə vacibdir. Hər bir vətəndaşa buranı, bu ölkəmizi qorumaq vacibdir. Əmin amanlığımızı qorumaq vacibdir. Əgər bizdə sıxıntılar yaranırsa, o bizim öz nəfsimizdəndir. Mömin də qiyamətə qədər, ölənə qədər də sıxıntıları olacaq. Fikirləşməyin ki, pulu, malı, dövləti olan insanın sıxıntısı yoxdur. Vallahi eləsinin malı, mülkü var, ancaq sıxıntısı dağlar boydadır. Yəni, pulla, malla ölçülmür heç nə. Bəzi insanlar bunu bu çərçivəyə gətirib çıxarırlar.
Deyirlər ki, dolanışıq çətindir. O dolanışıq çətin, o sıxıntı Allahın bəlkə imtihanıdır sənə. Ona görə yəni, başqa fikirlərə düşmək olmaz. Çünki bu dini Allah üçün yaşayırsan. Yəni, kiməsə görə yaşamırsan bu dini. Yaxşı vaxtında da, pis vaxtında da eyni olmalısın. Çalışmalısın ki, eyni olasan. Əminamanlığı, sabitliyi, etiqadını, Peyğəmbər sallallahu aleyhi və səlləmin yolunu çıxmayasan. Çoxu dəfə insanlar sıxıntı gələndə görürsən, qəzəblənir və istəyir ki, çıxsın. Başqa fikirlərə düşür. Onun üçün onun etiqadında görsən zəifliyi var. Sıxıntın olsa belə əmin amallığı qorumağa və Allahın sənə yazdığına səbr edərək və Allahdan xeyrini istəməlisən. Allahdan xeyir istəməlisən və çalışmalısan ki, bu fikirləri uzaq eləyəsən özündən. Çünki bu fikirlərin sənin dininlə əlaqəsi yoxdur. Dinimiz bizim malımız, mülkümüz olanda da eyni dindir, heç nəyimiz olmayanda da eyni dindir. Yəni, dini qatmamalısan sənin dünya işlərinə. Yəni, mənim sıxıntım var, mən başqa etiqadda olmalıyam. Sənin etiqadın hər zaman eyni olmalıdır. Hər zaman eyni yolu getməlisən. Yəni, buna diqqət etməliyik. Çünki onda insan əgər dünyasına görə etiqadın da dəyişərsə, onda deyilir ki, xasirə dünya və əxirə. Dünyanı da itirdi, ahirəti də. Sən çalış sabitliyini qoru. Çünki Peyğəmbərimiz sallallahu aleyhi və səlləm düstur qoyub. Nə deyib? Deyir ki, ləv daraba zahraq və axədə mələk lə toxruq. Deyir ki, əlindən malını alsa belə, zülm etsə belə, qarşı çıxmaq. Yəni, hakimə qarşı çıxmaq Peyğəmbər sallallahu aleyhi və səlləmin yolu deyil. Yəni, vallahi bu kiməsə görə deyilmir. Kiməsə görə deyilmir bu. Bu birbaşa Peyğəmbər sallallahu aleyhi və səlləmin dinidir, bu düsturdur. İslamın qaydasıdır bu. İslam dinini çox insanlar səhv başa düşür. Elə bilir ki, bu kiməsə görə bunlar deyirlər bu. Vallahi ona görə deyil bu. Bu, İslam dininin əsasıdır. Şəriətimizin əsasıdır. Peyğəmbər sallallahu aleyhi və səlləmin birbaşa bu yoludur. Heç kim qarşı çıxıb xeyir tapmayıb. Nəyə görə tapmayıb? Çünki Peyğəmbər sallallahu aleyhi və səlləmin yoluna qarşı çıxır o. İslam dininə qarşı çıxır. Onun üçün insan sıxıntıya düşəndə dünyanı ortaya qatmamalıdır. Bilməlidir ki, yaxşı günün Rəbbi də, pis günün Rəbbi də bir olan Allah. Rəbbimiz eynidir, dinimiz eynidir. Etiqadımız birdir. Peyğəmbərimiz sallallahu aleyhi və sələm daş bağlayırdı acından. Biz nə vaxt daş bağladıq ki? Vallahi, yəni bunu fikirləşməliyik də. Peyğəmbər sallallahu aleyhi və sələm elə oldu, 3 gün yemirdi işlə. Halbuki əlini qaldırsaydı mübarək əllərini, Uhud dağı qızıldan olardı. Ancaq istəmirdi Peyğəmbər sallallahu aleyhi və sələm. Ölüm gələndə Peyğəmbər sallallahu aleyhi və sələmə ölüm mələyi onun canını almır. Çünki Peyğəmbərlərə seçim verir. Ölmək istəyirsən, bu dünyadan getmək istəyirsən, yoxsa biraz daha yaşamaq istəyirsən. Peyğəmbərimiz sallallahu aleyhi və sələm nə deyir? Əlini qaldı, deyir, Rafiq əl-ə'lə. İstəyirəm, gedim uca məqamı. Getmək istəyir. Artıq Peyğəmbərliyi, risaləni çatdırmışdı insanlara. Artıq bilirdi ki, daha xeyirliyir Allahın dərgahıdır. Allahın qatına getmək istəyir. Çünki bu dünyanın onların yanında bu dünyanın dəyəri yox idi. Bu dünyanı pulla, parayla ölçmürdülər. Malla, mülklə ölçmürdülər.
bu dünyanı yalnız Allah'ın dinini düzgün yaşamaqla, Peygamber sallallahu aleyhi ve sellem yolunu, əqidəsini, etiqadını sağlam tutmaqla ölçüyorlar. Və onun üçün insan hər bir halında yəni, etiqadını dəyişməlidir.